Salam. Qlobalaşan müasir dövrümüzdə hər birimizin psixoloq məsləhətinə ehtiyacı var. Bax elə ona görə də biz gəldik. Gəldik ki, ən azı ən çətin məqamlarınızda sizə dəstək olaq. Problemlərinizə Kanal 13 TV-nin efirində ilk dəfə yayımlanan bizimlə məsləhət verilişində şərik çıxaq. Beləliklə, ilk mövzumuz Azərbaycan ailəsi. Azərbaycanda klassik müasir ailə modeli. Verilişlə bağlı studiyamızın qonağı psixoloq Təhminə Çələbi. Təhminə xanım, xoş gəlmişsiniz bizim verilişimizə. Xatırladaq ki, verilişimiz, buraxılışımız ilk efirdir. Mövzumuz, bayaq qeyd etdiyim kimi, Azərbaycan ailəsindən bağlıdır. İlk sualımız belədir. Cəmiyyət və ailə nə deməkdir? Mən ilk öncə isə uğurlar arzulamaq istəyirəm. Çox gözəl bir layihədir və dəvətiniz üçün təşəkkür edirəm. Xüsusilə birinci verilişə dəvət etdiyiniz üçün çox təşəkkür edirəm. Cəmiyyət və ailə, ümumiyyətlə insan şəxsiyyət formalaşmasında ən mühüm amillərdən ikisi cəmiyyət, ailə və daha sonra tərbiyə. Deməli, insan ailədə dünyaya gəlir, daha sonra cəmiyyət, yəni mühitin ona çox böyük təsirləri olur və təbii ki, tərbiyəni də ailədə, cəmiyyətdə və demək olar ki, ömrünün sonuna kimi almağa başlayır. Yəni bizim hər bir gördüyümüz şeydən əslində biz nələrsə götürürük və tərbiyə olunuruq. Yəni başlayaq kiçik cəmiyyətdən, yəni ailədən. Ailə özü kiçik bir cəmiyyətdir və bunun da özünün başçısı var, bunun da özünün qanunları var. Gəlin görək nə qədər ailə var, onlar bir-birinə bənzəyirmi? Təbii ki, yox. Hər bir ailənin özünə məxsus xüsusiyyətləri mövcuddur, özünün qanunları mövcuddur və bunlar yazılmayan qanunlardır. Yəni, uşaq dünyaya gəlir, gözünün önündə iki insan modeli olur, biri kişi, biri qadın. Və onlara baxdığı zaman insani keyfiyyətləri məhz onlardan götürür. Və bu baxımdan da ailə insan həyatında, şəxsiyyət kimi formalaşmasında, gələcək həyatında, sosial həyatında çox mühüm rol daşıyır. Və insan cəmiyyətdə artıq ailədən çıxdığı zaman, cəmiyyətdə qarışdığı zaman, yəni sosial həyatı zamanı öz ailəsinin bir növ təmsilçisinə çevrilir. Və buradan da belə çıxır ki, ailəsiz cəmiyyət, cəmiyyətsiz isə ailə olmur. Yəni hər ikisini də insanlar təşkil edir. Azərbaycanda klassik bir müasir ailə modeli, fərq baxımından. Nə deyə bilərsiniz? İlk öncə onu qeyd etdim ki, yəni fərq olmağı çox normal bir haldır. Fərq olmasa, deməli bizim ölkəmizdə, Azərbaycanda inkişaf gedir. İnkişaf gedir ki, fərq də var. Təbii ki, fərqlər var və çoxdur. Burada mənfi xüsusiyyətləri də var, müsbət xüsusiyyətləri də var. Məsəl üçün, keçmiş zaman insanlar necə ailə qururdu? Toydan sonra bir-birini hətta görən cütlüklər belə olurdu və bu normal qəbul olunurdu. Tədricən artıq toydan əvvəl bir-birini göstərməyə başladılar. Yəni, bəy həmin xanımı görürdü, xanım da bəy. Daha sonra artıq nişanlıqdan öncə sevgili dönəmi falan olmağa başladı və bunlar gizdin olunur. Yəni, əgər valideynlərdən hansısa bilsəydi, qız çox pis cəzalanırdı, çox qəbahət bir iş görmüş kimi qəbul olunurdu. Amma hal-hazır ki, dövrümüzdə artıq demək olar ki, əksəriyyəti rahatlıqla öz gələcək həyat yoldaşı olacaq bəyi öz ailəsi ilə tanış edə bilir xanımlar. Yəni, indi bu dövrdə yaşayırıq və bu da sevindirici haldır. Çünki insanların bir-birini tanıması üçün yetərincə vaxt qazanmış olurlar. Və bu baxımdan fərq çoxdur. Daha sonra zaman keçdikcə ailə, adət, ənənələr və s. dəyişməyə başlayır. Gəlin keçmiş adət ənənələrimizə baxaq və indiki görürsünüz arada nə qədər fərq var. Çox fərq var. Və bir növ onları biz artıq sadəcə adları qalıb və xoş olsun deyə saxlayırıq. Əslində, mən buna normal baxıram və belə də olmalıdır. Çünki inkişaf gedir. Bəlkə 20-30 il sonra artıq bunların heç biri qalmayacaq. Və nə qədər də yaşlı nəsil narazı olsa, amma inkişaf gedirsə bu faktdır və olmalıdır. Bəs yaxşı ailə qurarkən mental dəyərlərə önəm vermək mütləqdirmi? Bilirsiniz, burada yanaşma biraz fərdidir və hər insanın fərdi seçimidir. Mən mental dəyərlərdən ən çox dəyərləndiyim subyektiv fikrimdir bu mənim. Mənim dəyər verdiyim şey böyüklərə olan hörmətdir. Yəni, bu elçilik, ailələrin tanış olması, elçilik, yəni valideynlər gəlir filan, bunlar çox gözəl mental dəyərlərdir. Amma elə mental dəyərlər var ki, hal-hazır ki dövrümüzə, müasir dövrün tələbatlarına qətiyyən cavab vermir. Və onları etdikdə sanki yəni normal qarşılanmır. Və hər zamanın da öz hökmü var. Ona görə məncə çox ifrata varmaq lazım deyil, amma normasında niyə də yox. Ailəni qurarkən və qurduqda onu qorunması üçün düzgün seçim nə etmək lazımdır?
İlk öncə biz əgər nəticədən danışsaq, onda səbəb qalacaq kənarda və nəticəni həll etmək üçün səbəbi tapmaq lazımdır. İlk öncə onların o ailənin yəni uzun ömürlü olmamasına mane olan şey nədirsə onu tapmaq lazımdır. Və uzun ömürlü olması üçün nə etmək lazımdır? İlk öncə tanış olduğu insan, məsəl üçün tanış olduğu insanlar bir-birini çox yaxından tanımalıdır. Yəni bir müddət tanıma zamanı olmalıdır. Yəni həmən nişan və toya tələsməməlidirlər. Çünki insanlar görüşdüyü zaman ancaq yaxşı tərəflərini bir-birinə göstərməyə çalışır. Və bu da çox normaldır. Çünki hər birimiz qarşı tərəfin xoşuna gəlməyə çalışırıq. Amma müəyyən zaman keçdikdən sonra, artıq bir-birini tanıyandan sonra insanlar anlayır ki, nə dərəcədə bir-birinə uyğun gəlirlər. Daha sonra nişanlılıq dönəmi var, burada da tanımaq filan və ailədə. Ailənin deməli 3-4 böhran dövrləri var ki, bunları mütləq deməli öncədən bilmək lazımdır. Yəni daha çox maariflənmək lazımdır. Daha çox bu haqda oxumaq lazımdır. Yəni bu gün durdum mən evlənirəm deyə bir şey. Yəni ailə qurmağın özü bir məsuliyyət daşıyır. Çox böyük bir məsuliyyət. Baxmayaraq ki, kiçik dövlət sayılır, amma o kiçik dövlətin qurarkən onun nə qədər məsuliyyətli olduğu, nə qədər müqəddəs olduğu önəmlidir. Baxın, çox önəmli bir cümlə var ki, ilk 3 illikdə boşanmasalar, heç zaman boşanmayacaqlar. Nəyə görə? Çünki bu 3 illikdə insanlar bir-birinə adaptasiya olur. Elə insan var ki, 1 ilə adaptasiya olur. Elə insan var 6 ay, elə insan var 3 ilə. Yəni, bu insanın artıq fərdi xüsusiyyətidir. Və adaptasiya dövründə təsəvvür edin ki, 2 insan, yəni 2 ayrı mən birləşib biz olmağa çalışır. Və bu da çox çətin bir prosesdir. Hərə öz egosunu irəli sürür, hərə öz mənini ispat etməyə çalışan bir dövrdür. Və bu dövrdə onların bir-biri ilə mübahisəsi əslində normal qəbul olunmalıdır. Yəni 2-3 ildəki boşanmaları çox da ciddi qəbul etmək lazım deyil və boşanmağa onlara imkan vermək lazım deyil. Yəni bundan keçdikdən sonra artıq hər şey öz yoluna düşəcək. Ki insanın sevgisi üzərində qurulan ailələr quruldu. Yaxşı, sabahlarım onlar ər-arvad olaraq bir-birlərini münasibət baxımından necə etməlidirlər ki, onların yer dəyişmə prosesi getməsin? Psixologiyada buna, yəni ailə psixoterapiyasında buna sosial rollar deyirlər. Yəni ki, bəyin sosial rolu və xanımın sosial rolu. Burada artıq o adaptasiya dövründə necə qoyuldusa axıracan elə gedir. Yəni burada bəy öz işini bilməlidir, öz sosial rolunu öz üzərinə götürməsə, onun rolunu xanım götürəcək öz üzərinə və hər şey də burdan başlayacaq. Yəni hərə öz hüquqlarını bilib, öz sosial rolunu öz üzərinə götürdüyü zaman heç bir problem baş verməyəcək. Məsəl üçün bəzən elə olur ki, hətta xanımın sosial rolunu bəy öz üzərinə götürür və xanımın rolu bəlli deyil. Yəni dəyişik də olur bəzən bu rollar və bu da artıq o ailənin qurulması zamanı baş verir. Yəni, o adaptasiya dövründə baş verir. Və məhz bu səbəbdən də o dövr çox çətin dövr deməli sayılır. Və dəyişik düşdüyü zaman belə bir faktor olur. Ən çox ailələr tək yaşamadığı zaman, yəni valideynlərlə yaşadığı zaman, o zaman kişinin sosial rolu məlum olmur. Çünki ailə başçısı hələ də onun atası olur. Təsəvvür edin ki, bunlar ailə qurub, amma ailə başçısı eyni olaraq qalır. Və bu zaman kişi öz sosial rolunu keçirə bilmir həyata və bu da onda stres yaratmağa başlayır. Özünü evdə ispat edə bilməyən kişi, bəy, artıq o marağını bayırda axtarmağa başlayır və ailədən uzaqlaşmağa başlayır və bu da xəyanətin təməlini qoyan amillərdən biridir. Bizim bir sujetimiz var uşaqlarla bağlı. Yəni, ailədə yeni doğulan uşaq və yaxud da doğulmadan öncə qız və yalan övladına fərq qoymaq məsələsi. Hörmətli tamaşaçılar, hal-hazırda gəlin sorğunu izləyək, sonra müzakirələrimizə davam edəyərik. Ailənin deməli davamı olmalıdır. Yəni, bu onlardan olan uşaq iki sevginin bəhrəsi övlad. Biz ona görə ailə qururuq ki, evladımızı dünyaya gətirək. O, önəmlidir. Önəmlidir. Əlbəttə ki, önəmlidir. Dolanışığına görə bəzi adam istəmir da ki, məsələn, çox uşaq olsun. Elə iki dənə ilə qutarırlar. Amma bizim dövrümüzdə 5 dənə, 4 dənə belə uşaq bala qəsir. Mənim üçün elə şey yox idi ki, oturun fikirləşim ki, uşaq dünyaya gəlsin. Yox. Allah elə verdi, yəni ondan sonra da onu tələf eləmək və yaxud da götüzdürmək heç bir yəni, problem bilmədim. Onun üçün də uşaqda oldu. Önəmli deyil, ya qız olsun, ya oğlan olsun. Onlar dəxli var. Övlət, övlət. Öntəsi talihi yaxşı olsun, qisməti olsun, övlət, övlət də olur. Heç bir mənası yox.
Allah Teala bizi yaradan da, özü bilir bizi kadın yaradıb, kişi yaradıb. Bizden olan övladlar dünyaya gələndə ancaq Rəbb bilir bizə hansı övlad lazımdır. Qız övlad lazımdır ya oğlan övlad. Biz ancaq razılaşıb Rəbbə şükür eləyə bilərik bu barədə. Mən belə fikirləşirəm. Onu Allah Teala bizim yerimizə seçir. Bizim arzularımız ola bilər. İstəyərdik qız olsun, istəyərdik oğul olsun. Amma ki hansı övlad daha Allah tərəfindən bizə lazımlıdırsa, Rəbb özü verir. O vaxtı var idi, hə. Nəsə şey eləyirdilər ki, hə, filankəsin oğlu yoxdur, sonsuzdur. Amma halbuki niyə qız evlad deyir? Qız ən gözəl evladdır. Elə oğullar var ki, anaları o küçdə, bu küçdə qalır. Hiç baxmırlar, amma qızlar elə baxır ki, necə? İkisi də Tanrının payıdır. Qız da oğlan Tanrı payıdır, oğlan da Tanrı payıdır. Hansını verir, hansını məsləhət bilirsə Allah, onu da verir, biz də onu yəni dünyaya gətirib saxlayırıq, böyüdürük. Heç bir problem yoxdur. Təmin xanım, soruya da baxdıq, soruyla bağlı yəni fikirlərinizi bilmək istəyirik. Planlaşdırmaq doğrudur və şərtdir və belə də olmalıdır. Psixoloji cəhətdən təbii ki, mən bunun açıqlamasını verirəm. Bayaq biz öncə danışdıq onların adaptasiya dövründə. Təsəvvür edin ki, insanların o öz egolarını qorunduğu bir vaxtda nə qədər konfliktlər baş verə bilər. Və bu zaman bu təsadüf edir qadının hamiləlik dövrünə. Təsəvvür edin, o qadın nə qədər streslər, nə qədər travmalar və s. yaşamağa başlayır. Və bunların hamısı uşağa şamil olmağa başlayır, bilavasitə. İkinci bir tərəfdən, gənclər bir-birini daha yaxın tanımalıdır, daha yaxşı tanımalıdır və bunun üçün müəyyən zaman lazımdır. Üçüncü bir tərəfdən, övlad dünyaya gətirmək çox-çox böyük bir məsuliyyətdir. Çünki biz bir şəxsiyyət yetişdiririk gələcək üçün. Və təsəvvür edin, övlad dünyaya gəldikdə onun beyni tərtəmiz ağ bir lövhədir. Və biz nə yazsaq ora, bilərək, bilməyərək, fərqinə vararaq, varmayaraq, onun bütün düşüncələri məhz onunla bağlı olur. Ona görə insanlar hər ikisi bu məsuliyyəti öz üzərinə götürməyə yəni hazırdılarsa, evlənən kimi də uşaq dünyaya gətirə bilərlər. Əgər hazır deyirlərsə, təbii ki, müəyyən müddət gözləmək lazımdır. Burada yalnız bioloji hazırlıqdan söhbət getmir. Bak, gənclər gedirlər, həkimlərdən keçirlər, müəyyən şeylər. Amma burada bir də psixoloji hazırlıq var. Yəni, bu insan ata olmağa hazırdırmı? Yəni, o məsuliyyəti öz üzərinə götürməyə hazırdırmı? Və yaxud xanım, o analıq məsuliyyəti öz üzərinə götürməyə hazırdır. Çünki bəzən dərk etmirlər ki, övlad dünyaya gəldikdən sonra onların həyatları heç vaxt əvvəlki kimi olmayacaq. Yəni, ola bilər çox yaxşı olacaq, əla olacaq, amma əvvəlki kimi heç vaxt olmayacaq. Və buna hazır olduqları təqdirdə artıq çox asanlıqla övlad dünyaya gətirə bilərlər. Və bu zaman özləri də görəcək ki, orada nə qədər fərq var və övlad nə qədər gözəl və xoşbəxt böyüyür. Fikirdən belə aydın olur ki, birinci növbədə bu Tanrının verdiyi paydır. Bu bir il ərzində də ola bilər, iki il ərzində də ola bilər. Sonra orada da bildirirlər ki... Ama planlı olmağı daha düzgündür. Yəni, söylədiyim kimi, planlı olmağı daha düzgündür. Siz, Amma hazırlıq olmaq lazımdır da. Yəni, o uşağı dünyaya gətirəndən sonra məsuliyyət 1-5 artır. Yəni, uşaq dünyaya gəldi, hansısa bir hislərin qurbanı oldu, o əsas şərt deyil. Yəni, onu dünyaya gətirəndən sonra onun qidalanması var, saxlanılması var. Çünki kiçik bir uşaq gələcəyimizin vətəndaşıdır. Maddi yox, maddi, mənəvi, fiziki hazırlıq təbii. Önəmlidir. Təbii, ailələrin bu saat indiki dövrdə ən belə problemli məsələlərindən biri boşanma ilə bağlıdır. Bizim bir qurban var. Gəlin o video müsahibəyə baxaq. Sonduram, biz boşanma ilə bağlı sizdən bir neçə fikir öyrənəcəyik. Mənim 25 yaşım var. 2 il olar ki, həyat yoldaşımdan ayrılmışam. Biz ailə olaraq çox mehriban idik. Ailəmiz sevgi üzərində qurulmuşdu. Hətta bizim bir-birimizə olan sevgimiz, bağlılığımız ətrafda insanlarda çox paxıllıq hissi yaradırdı. Bu qibdələrə, paxıllıqlara baxmayaraq çox gözəl günlərimiz olurdu. Yəni, daha da bir-birimizə bağlanıb yaşayırdıq həyatda. Evliliyimizin birinci il dönümünü qeyd edirdik, hər şey çox gözəl idi. Dostlar, qohumlar, yəni ki, sevdiklərimiz, bizi sevənlər hamımız yığışmışdıq qeyd edirdik. Çox gözəl gün idi. O qədər xoşbəxt idim ki, nə yaxşı ki, mən sevdiyim, seçdiyim şəxslə ailə qurmuşam. Hər kəsə belə ailə qurmaq çox təəssüf ki, qismət olmur, amma bizə olmuşdu. Çox təəssüflər olsun ki, bir ildən sonra zaman-zaman yoldaşımın mənə qarşı soyuqluğunu hiss elədim. Yoldaşımın mənə qarşı olan soyuqluğunu, yəni qayğısızlığını görəndə səbəbini soruşurdum. O isə sadəcə olaraq mövzudan qaçırdı.
O mövzə tarafında heç bir söz danışmaq istəmirdi, müzakirə eləmək istəmirdi. Və vəziyyət elə bir yerə gəldi ki, axırda yəni zamanla bir evin içərisində iki yad insanın yaşamağı həm onu narahat eləyirdi, həm məni. Mən də artıq bezmişdim. Və sonda yoldaşım mənə hər şeyi açıb danışdı, həyatında başqa bir qadın olduğunu dedi və məni sevmədiyini söylədim. Yəni ayrılmağımızı, onun öz həyatını yaşamağını, mənim də öz həyatımı yaşamağımı məsləhət gördü. Çox böyük bir faciə idi qadın sevdiyi şəxsin dilindən bu ifadəni eşitməsi. İlk öncə baş verənləri mən heç kəsə anlatmırdım yaxınlarıma, valideynlərimə və yaxud da onun yaxınlarına. Düşünürdüm ki, zamanla həll olunacaq. Nəyə görə ailəmizdə baş verən problemləri digər kəslər bilsin. Amma bu çox çəkmədi. Yoldaşım qəti qərar vermişdi ayrılmağa. Artıq mən nəyə bilərəm? Yeganə çıxış vəziyyətim bütün əşyalarımı yığaraq atamın evinə qayıtmaq idi. Və beləcə mən atamın evinə qayıtmağa məcbur oldum. Bütün baş verənləri valideynlərimə anlattım. Onlar da ilk növbədə biraz dözümlü olmağımı, təkrar həyat yoldaşımla birləşməyimi, öz evimə qayıtmağımı məsləhət gördülər. Amma zaman keçdikcə artıq onlar da gördülər ki, mən həqiqətən qovulmuşam. Sevmədiyini söyləyən bir kəslə necə bir evdə yaşamaq olar? İlk növbədə biraz sıxıntılar, mənəvi təzyiqlərə məruz qaldım. Amma sonda onlar da məni başa düşdülər. Rəsmi şəkildə ayrıldıq. Artıq aradan bir neçə il keçib, eşitdim ki, həyat yoldaşım ailə qurub. Həmin hansı ki bizim ayrılmağımıza səbəbkar olan qadın da, yəni indiki həyat yoldaşı da onun iş yoldaşı imiş. Nə deyə bilərəm valla? Bu da mənim taleyimə yazılmış bir səhifədir. Yaşadım. Heç bir qadına arzu eləmirəm. Çox çətindir danışmaq hətta mənim üçün. Biraz həyəcanlıyam, çünki o yaşadığım həyatı təkrar yaşadım sanki. Nəysə. Təhmilə xanım, belə tezliklə rəsmi qaydada boşanmaq düzgündürmü? Yəni, yoxsa bunun bir çıxış yolu var, bunun bir həlli yolu var, bunu oturub ailə ilə bəlkə də əvvəl ailəsinə desəydi o məsələni müzakirə eləyib yoluna gətirmək olardı. Siz necə qiymətləndirirsiniz bunu? Təbii ki, sujetə baxdıq, diqqətlə izlədim, müşahidə etdim. Burada biz maraqlı oldu ki, mənfi də bəli şeylər çoxdur onun boşanmağı filan, amma müsbət tərəfləri də var bunun. Gəlin mənfidən başlayaq. Ümumiyyətlə, heç bir xanım və yaxud bəy ailə qurmur ki, ailəsini dağıtsın. Demək ki, onlar söylədiyi kimi bir müddət xoşbəxt olublar, hər şey qaydasında olub. Amma bu bir tərəfli olub. Yəni, xanım özünü çox xoşbəxt hiss eləyirdi, hər şey qaydasında olduğunu düşünürdü. Ki, bəy belə düşünsəydi, başqa bir insanla təbii ki, əlaqə qurmazdı. Amma mənim diqqətimi çox önəmli bir fakt çəkdi, mənim üçün çox maraqlı gəldi ki, və biraz da sevindirici gəldi. Nə? Bəyin xanımla çox səmimi olması. Yəni, bu hər bir kişinin işi deyil ki, xanımını qarşısında otuzdursun və desin ki, bəli, mən sənə xəyanət edirəm və biz ayrılmalıyıq. Amma bu xanıma da bir təzir edər ki, üzünə qarşı desin ki, mən artıq səni sevmirəm. Biz aldadaraq xəyanət etsə daha mı yaxşı olardı? Həm Allah qarşısında... Məncə, ikisi olmaması daha yaxşı olardı. Amma bunun çıxış yolunu tapmaq olardı, Təmin xanım. Çünki bu xanım ya onun valideynlərinə, ya öz valideynlərinə bu məsələni tezliklə desəydi, bəlkə də o bəyi... Böyüklərin məsləhətini. Bəli, böyüklərin məsləhəti. Bəlkə də onu deməməyi, sıxınacağı deyə bilməməyinin qanunluq qüruru da var bir doğruda, çünki xanım əlindən gələn hər bir şey edib ki, ailəsini qorumaq üçün hər bir şey etmişdi. Amma bəyin öz seçimidir ki, və daha sonra da o həmin xanımla ailə qurub. Demək ki, artıq nə istədiyini bilirdi və burada təbii ki, xanıma mən məsləhət görərdim ki, buradan bir təcrübə, özünə həyat təcrübəsi çıxartsın və gənc bir xanımdır, çox gözəl də bir xanımıydı və həyatına davam etsin, yəni bir həyat təcrübəsi kimi qarşılasın, yəni həyatın faciəsi kimi bunu qarşılamasın. Yəni siz məsləhət görürsünüz ki, bu xanım artıq bu hadisədən sonra öz həyatını yaşayaraq ikinci dəfə də ailə qura bilər. Əlbəttə, mütləq qurmalıdır və çox xoşbəxt olacaq, çünki artıq onun bir təcrübəsi var. Çox sevgiyə layiq bir qadındır, niyə də yox yəni. Əvvəllər bu tip problemlər ailələrin dağılması ümumiyyətlə anlamı az idi, amma indi get-getə çoxalır. Nədir? Bax, bəyəxşə verişin əvvəldəki sualı oldu ki, müasir və klasik ailə modeli söhbəti. Yəni, fərq nədir, nə çatışmır, nədə problem var, hansı anlaşılmazlıqlar baş verir?
Bilirsiniz, fərqlərdən ən önəmli bir faktorlardan birini deyim sizə, son illər həyatımıza girən sosial şəbəkələr. Sosial şəbəkələrin olmağı çox gözəldir. Ümumiyyətlə, internetin həyatımıza girməyi çox gözəldir. Əlimizin altındadır bütün məlumatlar, bütün dünya, nə istəyirik, onu da əldə edirik. Amma deyir ki, bıçağı deməli, cinayətkar cinayətində də istifadə edir və biz çörək kəsməkdə də istifadə edirik. Baxır internetdən və deməli, sosial şəbəkələrdən necə istifadə edirik. Hal-hazır ki, dövrümüzdə ailədə ünsiyyət tamamilə edib. Təbii ki, bütün ailələrə şamil etmirik. Amma ailədə ünsiyyət demək olar ki, yoxdur. Və ünsiyyət olmayan ailənin təbii ki, axırı yoxdur. Bunlar ər-arvad olaraq, iki həyat yoldaşı olaraq oturub bir yerdə bir cümlə söhbət etmirlər. Birinin əlində telefon, digərinin əlində planşet və ya digər bir texnika vasitələrindən öz dostlarınla, virtual dostlarınla deməli, daim təmasdadılar. Və təbii ki, burada hansı birlikdən söhbət gedə bilər. Bir müddət sonra ünsiyyət aralarında tamamilə qırılır, eyni evin içində iki yad insan kimi yaşamağa başlayırlar. Və bu da səbəblərdən biri ola bilər. Digər səbəblər ola bilər ki, öncələri qadınlar öz hüquqlarını bilmirdi və tələb etmirdilər heç nə. İndi hal-hazırda fiziki təzyiqə uğrayan çox qadın öz hüququnu tələb edərək, hətta deməli, müraciət edir polislərə, məhkəməyə müraciət edir və təbii ki, ayrılır. Yəni, bu faktorlar da var. Yaxşı tərəfləri də var, pis tərəfləri də var. Çox gözəl bir məqama toxundunuz. Bax, bir hadisə baş verən kimi ailə münaqişəsində söhbət gedir. Xırda bir detal, ya xanım, adətən xanımlar olur da, ya bəy fərq edəməz, o dəqiqə hüquqi tərəfdən polisə, məhkəməyə gedir. Bu, ümumiyyətlə, düzgündür mü? Yoxsa bununla elə birbaşa birinci növbədə oturub ailənin tərkibində, ailə çərçivəsində məsələni həll eləmək mümkün olar ki, nəyə gedib elə o dəqiqə polisə? Yəni, bilirsiniz, nə vaxt hüquq mühafizə orqanlarına müraciət edirlər, mən belə düşünürəm ki, artıq qadının və yaxud kişinin də ola bilər, həyatı təhlükədədir və burada artıq heç bir münasibətdən söhbət getmir, sadəcə insan öz həyatının təhlükəsizliyini təmin edilməsini istəyir. Bu zaman olur. Əlbəttə ki, hər kiçik bir şeydən belə bir şeylər etmək, yəni absurddur. Sadəcə belə bir hallar baş verir ki, tərəflər artıq o qədər konfliktin içində bir-birini itiriblər ki, artıq cinayət işinə belə gəlib çıxa bilər və bu zaman müraciət təbii ki, şərtdir. İnsan həyatı hər şeydən önəmlidir. Bu gün boşanmaların, bu gün hansı bir konfliktlərin ailə daxili baş verməsinə hardasa zamanın da rolu var. Yəni, sosial şəbəkələr, məsələn, hansısa bir çatışmamazlıqlar, hansısa bir sıxıntılar, fərq eləməz mənəvi, maddi, yəni dözümsüzlük. Yəni, bunun kökündə dözümsüzlük və onu dözümsüzlüyü nə eləsə əvəz eləmək. O da gəlib sizin çıxışınızdan belə çıxış ki, sosial şəbəkələrə yüklənir. Yox, təkcə mən belə deməzdim, sosial şəbəkələrə yüklənir. Burada söylədiyim kimi, qadınlar da öz hüququnu tələb edə bilər. Yəni, cinayət işləri falan belə şeylər də ola bilər. Xəyanət ola bilər, qısqançlıq ola bilər. Qarşı tərəflərinin birinin psixoloji problemləri ola bilər. Yəni, sadəcə sonsuzluq ola bilər. Yəni, burada səbəblər çoxdur. Ailələrə fərdi yanaşmaq lazımdır. Amma əksər hallarda mən maddiyyatın üzərinə çox yıxmaq istəmirəm. Maddi tərəfdən, yəni maddiyyatı azdır deyim, boşanan insanlar çox azdır. Əsasən, öncələri xəyanətə görə ailəni dağıtmırdısa qadınlar, indi dağıdırlar az öncə qurbanımızı, yəni gördüyümüz kimi. Yəni, qadınlar qəbul edib yaşayırdılarsa, indi bəzi qadınlar istisna hallar öz hüququnu tələb edir və düşünür ki, dünyaya bir dəfə gəlir və nəyə görə belə yaşamalıdır. Təmin xan, çox gözəl müzakirələrimiz gedir. Təəssüf ki, artıq verişimizin sona bitmək üzrədir. Sonda nə etmək lazımdır ki, bu problemlər baş verməsin? Ümumiyyətlə, Azərbaycan ailəsi, yəni qurulan ailələri qurmaq, nə etmək, nə məsləhət görərdiniz bir psixoloq olaraq ki, dağılmasın, möhkəm olsun, bərk olsun, davamlı olsun, kiməsə təbii xarakterli daşısın, ümumiyyətlə, qorumanın yolları. Biz burada maariflənmək çox önəmlidir və elə bayaq internetdən danışdıq, internetin müsbət tərəfləri, yəni çoxlu oxusunlar, mütaliə etsinlər, maariflənsinlər, böyüklərini də özlərinə bir təcrübəli insan kimi baxa bilərlər onlara ki, nələrdən keçiblər, necə olub. Yəni bu haqda ətraflı düşünüb, sonra ailə qurmağa qərar vermək lazımdır. Bir də o məsuliyyəti öz üzərinə götürüb onu dərk edirlərsə, artıq deməli hər şey yaxşı olacaq və ən önəmli faktorlardan biri gözlənilir. Gözləntiləri qarşı tərəfdən biraz azaltmaq lazımdır. Yəni, kişi qadından çox şey gözləməməlidir, qadın da kişidən çox şey gözləməməlidir. Yəni, bir-birini
olduğu kimi kabul edib, olduğu kimi sevməlidirlər. Yəni necə var elə. Onda həyatları da çox gözəl olacaq, səmimi və bir də ünsiyyət ailədə çox önəmlidir. Hər bir xırda şeyi belə aralarında paylaşmalıdırlar, danışmalıdırlar və sevgilidən, həyat yoldaşından əlavə bir dost münasibəti olmalıdır ki, övlad da onlara baxıb insani münasibətləri, ünsiyyəti, hər şeyi onlardan götürə bilsin. Tənəxan, çox sağ olun. Qonağımız oldunuz. Təəssüf ki, biz ayrılan vaxt bitmək üzrədir. Bir daha hörmətli tamaşaçılar, verilişimizi mövzusunu sizə xatırlatmaq istəyirik. Azərbaycan ailəsi, Azərbaycanda klasik və müasir ailə modeli. Verilişlə bağlı qonağımız psixoloq Təhminə Çələbi. Təhminə xanım, bir daha təşəkkür edirik gəldiyiniz, təklifimizə qəbul edib gəldiyiniz üçün. Sonda bir aparıcı olaraq mənim də öz fikirlərim var bu mövzu ilə bağlı. Bəli, cəmiyyətdə ailə müqəddəs kiçik dövlətdir. Onu qorumaq, onu dağıtmaq hər insanın üzərindədir. Unutmayaq ki, maddi tərəflər üzərində qurulan ailələr sevgi üzərində qurulan ailələrin əvəz edə bilməz. Başda sevgi olmaqla qurduğumuz ailəni qorumaq, quracağımız ailəni qurmaq arzusu ilə növbəti verilişdə görüşmək ümidi ilə hələlik.